Hər kəsə salam. Microsoft Office Word dərslərimizə xoş gəlmisiniz. Bu video mentorum.az platforması üçün hazırlanmışdır. Platformaya keçid açixlama bölməsində yerləşdirilmişəm. İlkin olaraq sizə Word interface haqqında geniş və ətraflı məlumat verəcəm. İlk öncə isə giriş bölməsindən başlayaq. Bu bölmədə bizim gördüyümüz yuxarıda üç sırada Bizim hazır dokumentlərimiz vardır. Biz bu dokumentlərdən istifadə edərək hazır şablonlardan üzərinə dəyişikliklər edərək sənədlərimizi hazırlaya bilərik. Biz ümumi sənədlərə, şablonlara baxmaq üçün buna klikləyirik və bizim ümumi şablonların siyahısını çıxartır. Və hər mövzuya uyğun olaraq bizim buradan şablonlarımızı tapa bilərik. Qeydət giriş bölməsinə. Giriş bölməsində aşağısında yerləşən bölmədə isə bizim son üzerində dəyişiklik etdiyimiz, yaddaşa verdiyimiz və yeni açılmış sənədlərin siyahısına görə bilərik. E, və bu sənədlərin bütünlükdə baxmaq üçün isə digər dokumentlərə klikləyərək baxa bilərik ki, mm siyahını biz buradan görə bilərik. Qayda giriş bölməsinə. Giriş bölməsində ikinci bir bölmə alın sabitlənmiş. Yəni biz hər hansı bir e, sənədimizi sabitləyiriksə, sabitləmək nə üçün lazımdır? bizə vacib olan dokumentləri daha üstə görmək istəyiriksə sabitləyirik. Məsələn mən deyirəm ki, bel 4 dokumentini mən sabitləyirəm ki, mənə hər zaman istifadə etdiyim dokumentdir və bunu sabitlədim burada və mən sabitlədiyim e, dokumenti sabitlənmiş bölməsində görə bilərəm. Sonra sizə keçə paylaşan dokumentdir. Əgər biz hər hansı bir dokumentimizi sənədimizi digər insanlara göndərilmiş hissə və yaxud cloud-a yükləmiş isə bu hissədə görə bilərik. Keçək ikinci hissəyə, girişdən sonraki yeni. Hansısa bir yeni sənəd açmaq istədikdə boş şablondan və yaxud dediyim kimi template-dən istifadə edərək üzərində dəyişikliklər aparmaqla yarada bilərik. Və yaxud üçüncü bölməmizdə isə bizim hər hansısa bir əvvəldən işlədiyimiz bir Word sənədi varsa, bunu bu hissədən klikləyərək aça bilərik. Məlumat. Bizim hazırda olduğumuz Word haqqında məlumat hamısı burada yerləşir. Nə var burada? Bir-bir baxaq. Xüsusiyyətlər bölməsində bizim Word sənədimizin həcmi Yəni hansı həcmdədirsə, ona uyğun olaraq burada göstərir. Yəni bu həcm də Word sənətindəki yazılmış simvollara görə dəyişir. E, Səhifə sayı 1 dənədir, söz sayısı 1 dənədir. Üzərində təhsilidən aparması 24 dəqiqə olubdı mümbitdə. Başlıq yoxdur, etiketlər yoxdur, açıqlama yoxdur. E, tarixlər, yəni buna tarixlərdir. Məsələn, son dəyişdirmə tarixi, yəni məsəl üçün biz sənədində nə zaman sonuncu dəyişikliyi aparmışıq? Bu gün 19.28-də aparmışıq. Və ya yaradılma tarixi nə vaxtdır? Bu gün 19.03-də yaradılıbdı. Və son yazdırma tarixi, yəni siz üçün biz sənədimizi print etmişiksə, onun son vaxtını bu hissədən görə bilərik. Bu hissədə isə yazarlar, yəni müəlliflərin olduğu siyahıdır. Məsələn, burada mən nümunə olaraq bir e, öz öz adıma bir yazı yaratmışam və yaxud nümunə olaraq başqa bir yazı yaratmışam və son dəyişdirən yazarın adı Nail Məmmədovdur. Aha, keçək burada sol tərəfdəki bölməyə, dokumenti qorumaq. Bu nədir? Məsələn, biz istəyirik ki, bizim dokument üzərində dəyişikliklər aparılmasın və yaxud ona daxil heç olunmasın onu bu hissədən yerinə yetiririk. Bu hissəyə klikləyirik və biz deyə, deyə bilərik ki, hər zaman salt oxunur olaraq açılsın. Bu nə deməkdir? Yəni e, yazını e, üzərində dəyişikliklər aparılmasına imkan verməyən formada açılmasına imkan verir. Məsələn, ikinci dəsənə deyir burada biz də bizim dokumentə e, şifrə qoymaq üçün bu hissədən istifadə edirik. 3-cüdə e, isə bizim ə e, sənəd üzərində digər insanların dəyişikliklərini aparılmasını qarşısını ala bilərik. 4-cü də isə bizim sənədlər üzərində hər hansı bir başqa insana göndərmək və yaxud kopyalamaq və yaxud bunu çoxaltmğa imkan verməyən e, xüsusiyyəti vardır. E, burada digital imza və əlavət var. Bunu isə Microsoft Office-in rəsmi olaraq e, aldıqda bu xüsusiyyətdən istifadə edə bilərik. Bir də anda sonuncu olaraq bizim bir xüsusiyyətimiz var, son olaraq işarətdə. Bu nə deməkdir? Oxuyanların bunun son halı olduğunu məlumat vermək üçün istifadə olunur. Aha, dokumenti qorumaq haqqında bu qədər. Və vaxt sizə ə, göstərə biləcəm məsələn, hər zaman salt okunur yazı kliklədikdə bu sıradə dəyişiklik olur və biz e, e, fəaliyyətə daxil olub təzədən asdıqda bizim sənəd üzərində heç bir dəyişiklik aparmaq imkanımız olmur. İmkanımız olur amma dəyişiklik aparmaq üçün gərək biz e, bu hissəyə daxil olub bunu sıfırlamaqla edə bilərik. Və yaxud biz şifrə qoymaq istəyirsə buna klikləyirik. Burdan şifrəni əlavə edib e, tamam etdikdən sonra bizim sənədə şifrə qoyulmuş olur. Aha, keçək e, ikincisinə document haqqında məlumatlara bax. Burada nə var? Məsələn, bizim sənəddə sənəd üzərində nə olsun, hansısa bir e, məlumatların olub olmadığını e, axtarış edir və yaxud bizim hər hansısa bir sənədə e, hər hansı bir e, adamın qadağası olub olmadığını təyin edir və yaxud da bizim sənəddəki ə e, dəstəkləməyən xüsusiyyətlər varsa, hər hansı bir səhvlik varsa, bunu bu hissədən təyin edib tapır. Aha, 3-cü bölmədə isə bizim sənədlər üzərində məsələn bir dəyişiklik aparmışıq və bunu yaddaşa verməmişiksə, biz bunu bu hissədən geri qaytara bilərik. Bu hissəyə klikləyirəm. Deyir ki, yaddaşa verilməmiş dokumentləri Xilas et. Yəni oradan bu hissəni klikləyərək bizim köhnə yazılarımızı, yaddaşa verilməyən yazılarımızı geri qaytara bilərik. Sonuncuda isə bizdə e, bizim com əlavələri, yəni pluginlərimiz var. Bunlar nəyinir? Word-də e, xüsusi xüsusiyyətlər əlavə etmək üçün istifadə olunur. Amma normalda bunu aktiv etmək üçün sizin Word lisenziyanız mütləq olmalıdır. Keçək aşağıdakıdan yaddaşa ver fuksiyyətinə. Burda yaddaşa vermək fuksiyyətində isə normalda bizim e, dokument yataşı verildiyi üçün yataşa verilmir ikinci dəfə. Ağər biz bunu fərqli yataşa vermək istəyirsə bu hissədən klikləyib və bizim hər hansı bir hissəyə yerimizi seçə bilərik. Əvvəldən seçilmiş dokument yerləri var və yaxud da bu hissəyə klikləyib yeri təyin edib o hissəyə sənədimizi yataşa verə bilərik. Fərqli adda ən yəni, adda dəyişə bilərik. Aha. Sonram keçək e, çapət hissəsinə. Çapət hissəsində ilkin görünüş olaraq sənədimiz bu, belə belə bu halda görünəcəkdir. Burada bizim e, sənədimizin nüsxələrinin sayı yerləşdirilibdir. Yəni sayı istənilən sayı da yaza bilərik. İkincidə isə vizaya deyir ki, hansı aparatda bu e, sətdimiz çap olunacaqdır. Bu hissəyə klikləyərək aparat siyasına baxa bilərik. Aha. Bu hissədə isə xüsusiyyətlər bölməsində isə biz bütün səhifələri çap edə bilərik və yaxud da seçilmiş səhifəni çap edə bilərik və yaxud da bizim istədiyimiz aralıqda olan vərəqləri, yəni səhifədəki vərəqləri çap edə bilərik. İkincidə isə səhifələrin, bu sözünü dəyə bilərik ki, mən deyirəm ki, 12 ilə 15 arasında səhifəni çap et. Onda belə yazacam. Əgər mən bu hissədə vergül qoyaramsa, yalnız 12 və 15-i çap edəcəkdir. Sonrakı parametrdə isə bizim printerimizin neçə üzlü çıxartmasını, tək üzlü yoxsa 2 üzlü çıxartmasını təyin edirik. E, 2 üzlü çıxartmaq üçün printerlərin hamısı dəstəkləmir. Yəni bəzi printerlər var ki, bu testə hazırlama üçün 2-cü çıxartmaq mümkündür. Gərək biz onu e, mexaniki yolla, yəni çevirək, təzədən o 2-ci -cü üzü çıxardaq. Amma elə printerlər var ki, avtomatik olaraq içərisində səhifəni birinci üzə yazdıqdan sonra o səhifəni təkrər qəbul edib ikinci üzünə çap edir. Aha, bu hissəyə də baxdıq. Bu hissədə isə bizim çap məhsullarımızın çıxarılma ardıcıllığıdır. Deyə bilərik ki, biz burada 12 nüxsə demişdik və bu 12 nüxsə əgər hər nüxsə 3 vərəqdən ibarətdirsə, 1 2 3 vərəqi bitirdikdən sonra keçsin ikinci nüxsəyə və yaxud ikinci nüxsə bitdikdən sonra keçsin üçüncü nüxsəyə. Bu belə bu ardıcıllıqlandı. İkincisisi nədir? Biz deyirik ki, vərəqlərin vərəqlərin birinci vərəqləri bitdikdən sonra keçsin ikinci vərəqə tam bitirsin. Onda bitirdikten sonram çətsin üçüncü vərəqləri tam e, çap etsin və bu ardıcıllıq ardıcıllıqla da e, çap işini bitirsin. Aha. Bu hissədə isə bizim e, Word sənədimizin orientasiyasını təyin etmək üçün istifadə olunur. Horizontal, yəni portrait və ya landscape. Bu bizim normalda gördüyümüz portraitdir. Biz bunu landscape, yəni vertikal qramətdə elementimizi e, səhifəmizə yerləşdirmək istəyiriksə buna klikləyirik və görürük ki elementimiz e, səhifəmiz vertikal qramət, yəni landscape formatına keçid etdi. Bu aşağıda gördüyünüz hissədə isə A4 yazılmışda bizim vərəq ölçü tiplərimizdir. Məsələn, burada var məktub tipi, cədvəl tipi Məsələn, burada var A3, A4, A5, B4, B5. Yəni bizim ən çox istifadə etdiyimiz A3, A4, A5 formatları olacaqdır. Və bundan da bilirik ki, hərəsina uyğun olaraq ölçüləri vardır. Sonrakı bölmə isə normal kənar boşluqlarıdır. Bu nə üçün lazımdır? Məsələn, biz bir kitab çapı üçün hazırlayırıq sənədimizi sürətinin çıxartmağa. Biz burada çap hissəsi, yəni ehtiyat çap sahəsi buraxmasaq, çap olunan halda kəsim payı deyə bir şey var. O kəsim payına bizim sözlərimiz düşərsə, bizim vəlaqlarımız zay ola bilər. Onun üçün biz həmişə kəsim payına fikir verməliyik, ətrafdan boşluqlar buraxmalıyıq. Bunu isə bu hissədən yerinə yetirilir. Sonuncu olaraq bizim zap etmək xüsusiyyətimiz nədir? Məsələn, biz deyə bilərik ki, Word-də 2 səhifəmiz var və biz bunu bir A4-də çıxartmaq istəyirik. Bunu bu hissədən klikləyərək bir Word, bir A4 fəraqında 2 səhifəni çıxarda bilərik. Və bayaqdan bunu 16-ya qədər də böyüdə bilərik. 16 səhifəni bir A4-də çıxarda bilərik. Keçək sonrakı bölməyə. Sonrakı bölmədə paylaş. Yəni biz hansısa bir sənədimiz varsa, o sənədimizi digər insanlara göndərmək istəyirsə, paylaş xüsusiyyətini istifadə edirik. Əgər biz bu sənədi e-mail ilə göndərəcəksə e-posta, yəni e-mail elektron ünvan xüsusiyyətini istifadə edirik və yoxsa da bizim sənədimizi cloud-da insanlara çatdırmaq istəyirsə, bu hissədən istifadə edirik və yoxsa da bizim hansısa bir veb səhifəmiz varsa, WordPress olsun, blog olsun, yəni o hissədə biz sənədi bizə avtomatik olaraq göndərə, əlaqələndirib, əvvəlcədən, sonradan göndərə bilərik. Sonrakı bölməyimiz isə bizim sənədimizi başqa bir formatda ə, çıxartmaq. Məsələn, hansı formatda çıxır bizim sənədimiz? PDF, XPS formatında və ya hoxda dosya, yəni fayl tipini dəyişərək biz Word sənədimizi Word 97 2003 arası formatına dəyişə bilərik şablon formatını dəyişə bilərik. No, adi tekst formatını dəyişə bilərik, HTML formatını dəyişə bilərik. Bu hissədə Word-ün dəstəklədiyi keçid e, fayl tiplərindən istifadə edə, edərək keçidlər edə bilərik. Sonrakı bölmədə isə ən sonundə isə Word sənədimizin bağlanmasıdır. Biz bu hissədən Word-ənizə bağlaya bilərik və yaxud da elə bu X düyməsi ilə biz bu Word sənədimizi bağlaya bilərik qayda giriş bölməsinə. Giriş bölməsi haqqında bu qədər. Gələn dərsdə isə biz e, yeni bir sənəd yaradaraq, məsələn sənədimiz bolsun və sənədimizi yaradaraq və biz bu sənəd üzərindəki bu giriş labelı haqqında geniş və ətraflı məlumat verəcəyik. Dərsə baxdığınız üçün çox sağ olun. Gəlin dəsə görüşənədək, hələlik.